anasızlığın nə qədər böyük dərd olduğunu bilir. Bugün özü də ana olan Aynur, övladlarına bu dərdi yaşatmamaq üçün nələrə hazırdır? Ailənin düz 3 üzvü xəstədir. Onları müalicə etdirməyə gücü çatmayan ailə başçısı hansı addım attı? Bütün müalicələrini elətdirmişəm bu vaxtacan, indi uşa gücüm çatmır. Uşaqlığı əlindən alınan Leylanın acı taleyi. Onu iynə dərmanda görəndə mənim ürəyim ağrıyır. Həyat 22 noyabr, saat 22:15-də.